قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. Növbəti hədisimizə keçirik. 30-cu hədis İmam Buxari buyurur rəhməhullah. Qala həddəsənə Süleyman ibn Harb. Süleyman ibn Harb keçmişdik. Qala həddəsənə Şöbə. Şöbə kimdi? İbn Müslim. Şöbə ibn Müslim. Müslimin Şöbə ibn Həccac istəyirəm. An Vasil ibn Hayyan Əl-Əhdəb. Vasil ibn Hayyan Əl-Əhdəb. Siqadı hicrətin 120-ci il dünyasını dəyişib. Rəvayət edir. Anil Ma'rur ibn Süveyd. Ma'rur ibn Süveyd böyük tabinlərdəndir. 80-ci ildə dünyasını dəyişib. Böyük sahabələr görüb. Hətta Peyğəmbər sallallahu müxadram. Müxadram deyil, xeyr, üzr istəyirəm. Müxadram deyil. Qalə Ma'rur ibn Süveyd deyir ki, qalə ləqit Əbə Zər. Deyir ki, Əbə Zər ilə görüşdüm. Əbə Zər kimdir? Qeyd edin, Əbə Zərin adı Cündub ibn Cünədə. Cündub ibn Cünədə Qifari qəbiləsindəndir. Böyük sahabələrdən məşhurdur. Hətta bu kitabda onun fəziləti barədə hədislər var. Qədim özü deyir ki, 14-cü və yaxud 15-ci İslama girən ilk 14 və yaxud 15 kişidən biri olub. İslama girəndən sonra Peyğəmbər sallallahu öz qəbiləsinə qayıdır və Xəndək döyüşündən sonra gəlir Mədinəyə Peyğəmbər sallallahu əleyhi və səlləmə qoşulur. Və onun məşhur rəyləri var, birisi də ehtiyacını artıq pul yığmağı, pul saxlamağı icazəli görmürdü və ona görə də Osmanla ixtilaf olmuşdu və Osman onu əmirlikdən uzaqlaşdırmışdı. Çünki o zər bildiyimiz kimi oraya əlbəttə ki, sünniyə ziddir. Mənsux rəydir, əvvəl olub ilk vaxtı. Amma sonra Allah Subhanahu taala zəkat ayəsindən icazə verib mal toplamağa. Və deyir ki, və əmr bil məruf nəhyəni münkər, əmr yaxşılığı əmr edib pislikdən çəkindirərdən biridir. Özü deyir ki, Allah yaxşılığı əmr edib pislikdən çəkindirmək mənə bir dost buraxmadı. Yəni haqq deyir mənə bir dost buraxmadı. Hamı ilə arası soyuyub. Radiyallahu anhu. Öləndə cənazəsini Abdullah ibn Məsud qıldırıb. Radiyallahu anhum və ərdahum. Allah təala onlardan razı olsun. Buyurur ki, üzr istəyirəm, hicrətin 32-ci ildə dünyasını dəyişib. Buyurur ki, Əl-Ma'rur ibn Süveyd buyurur ki, qal ləqüytü Əbə Zər. Deyir ki, Əbu Zərinə gördüm, görüşdüm, qarşılaşdım daha doğrusu. Radiyallahu anhu bir Rabzə. Rabzə yəni yerdir. Mədniyə tərəfdə, Mədniyə yaxınlıqda bir yerdir. Və əleyhü hüllə. Və onun üzərində hüllə var. Hüllə nədir? Hüllə bir cinsdən olan ikili paltar. Yəni bizim zamanda məsələn qəsim şalvarı da hüllə demək olar. Və izar ridaya da hüllə demək olar. Yəni eyni növdən 600 ikili paltara hüllə deyirlər. Və alə gulamihi hüllə. Və gulam yəni ki qulunda da hüllə var idi. Yəni nə etmişdi? Radiyallahu anh, yarısını iki cürdür. Yarısını bu geyindirmişdi. Yarısını altını elə bir ki, özünə vermişdi, üstünü və yaxud əksinə. Bir, iki hülləni bölüşdürmüşdülər. Yəni, eyni geyinməmişdi. Yarısını bu geyinmişdi, üstünü bu geyinmişdi. Və fəsəəltu ən zəlik. Və deyir, ondan soruşdum ki, niyə belirləmsən? Fəqalə inni səbəbtu racülən fəiyyərtuhu bi ummi. Və buyurur ki, radiyallahu anh, mən deyir, bir kişini söydüm, söymüşdüm, anası ilə onu ayıbladım. Fəqalə li ən-nəbi sallallahu aleyhi səlləm və deyir ki, Peyğəmbər sallallahu aleyhi səlləm mənə dedi ki, yə Əbə Zər, əyyər təhubi ummi. Dedi ki, ey Əbu Zər, sən onu anası ilə ayıbladın, yəni anasını tən elədin ona. İnnəkə mürün fikə cahiliyyə. Peyğəmbər sallallahu aleyhi səlləm dedi ki, səndə cahiliyyə xasiyyəti qalıb. Cahiliyyə xasiyyəti var. İxvanukum xavalukum. Sizin qardaş Peyğəmbər sallallahu aleyhi səlləm buyurunuz ki, xidmətçiləriniz qardaşlarınızdır. Və qardaşlarınız xidmətçilərinizdir. Cəaləhumullah təhtə idikum. Allah təala onları sizin əlinizin altında etmişdir. Fəmən kənə xuhu təhtə yədihi fəl yut'imhu mimmə yəkul. Kimin halı belədirsə, yəni əlin altındakı qulu qardaşıdırsa, yediyindən qoy, özü yediyinə onu da yedirsin. Vəl yulbishu mimmə yəlbəs. Və geyindiyindən onu geyindirsin. Və lə yutukəllifuhum mə yəqlibuhum. Və gücləri çatmayan şeyləri də onlara yükləməyin iş cəhətdən. Gücü çatmırsa, gücü çatmayan şeyləri onlara yükləməsin. Fə in kəlləftumuhum fə əynuhum. Əgər belə etsəniz, yəni artıq ağır
yükləsəz olara, onda neyin onlara kömək edin. Və bunun səbəbini soruşdum. Fəsəlt olan dəlik, Ravinin buyurması, Mərur bin Suveyd deyir ki, bundan soruşdum. Yəni, qeyri-adi, örfdə bilinməyən hal görür. Yəni, görür ki, bir paltarı ikiyə bölüblər. Yarısını bu giyinib, yarısını bu giyinib. Ona görə soruşur. Və onun cavabında da Əbu Zər nə deyir Allahın? Deyir, mən bir kişini söydüm. Səbəb tuhu. Səb söyüş deməkdir. Yəni, şətəm tuhu. Yəni, başqa rivayətdə gəlib ki, kim idi o? Biləl idi. Biləl Həbəşini söymüşdü. Və burada fayda nədir? Hədisdən burada nə fayda götürmək olar? İnsanın öz xatasını etiraf edib ondan dönməsi. Yəni, Əbu Zər xəta eləmişdi və onu boynuna alıb, ondan neyini dönür. Və Peyğəmbər sallallahu aleyhi ve sellem ona sözü ki, əyyər təhu bi ümmi, əyyər təhu, yəni ər. Ər nədir? Yəni, eyibləmək. Yəni, buradan dəlilinə çıxır ki, təyir, yəni bir kəsə eyibləmək, bir kəs nəyinəsə bizim dildisə ilişmək nədir? Söyüş adlanır şəriətdə. Yəni, deyəndə ki, birbirinizi söyməyin, o demək deyir ki, sən belə ən ağır söyüşlər söyləsən. Yəni, yüngül nəyəsə tən eləmək, nəyinəsə ilişmək, o da söyüş adlanır şəriətdə. Və müsəlmanı söymək, onu eyibləmək nədir? Olmaz, haramdır. Və bir rivayətdə gəlib ki, onun anası ilə, yəni anası onun qara idi və ona deyib ki, yəbnə səudə. Deyir ki, qara, mən qara oğlu, nəsə də belə. Və yaxud bir rivayətdə gəlib ki, anası əcəmidir, əcəmi yəni qeyri-arab, arab deyil. Dedim ki, ey əcəmi oğlu. Yəni bu yüngül şeydə əslində yalan da deməyib, qaradır. Amma onu ayıblamaq tonundan, ayıblamaq məqsədini dediyi üçün bu nə adlanıb şəriətdə? Söyüş adlanıb. Həmçinin burada nə fayda çıxartmaq olar? Alimin öz tələbələrini, öz əshabını danlamağı, məzəmmət eləməyi, əgər onlardan nə hansı bir müxalifət görsə. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Zəri danladı. Həmçinin müsəlman qardaşına kömək etmək. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm öz müsəlman qardaşına yəni kömək etdi. Və həmçinin yaxşılığı əmr edib, pisliklərini çəkindirmək. Əbu Zər, şeyx deyir ki, Allah əlim, zahir oldu ki, Əbu Zər bu məsələnin söyüş olduğunu bilmirdi. Əgər bilsəydi, onu etməzdi. Və müsəlman da əlbəttə ki, bu şeylərdən qorunmalıdır, dilini qorunmalıdır, ehtiyatlı olmalıdır, öz ağzına çıxan sözlərə fikir verməlidir. Və burada həmçinin əlbəttə atalarla, analarla zarafat etmək, onları ayıblamağın haram olmağı çıxır. Və necə gəldisdə Peyğəmbər salsam, deyir ki, fəl-müslümü əxil-müslümü lə yuhqiruhu. Müsəlman müsəlmanın qardaşı da onu əsla təhqir etməz. Və İbn Battal buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu deməklə səndə cahiliyyə xisləti var. Yəni İmam Buxari da bunu gətirir. Yəni ki, cahiliyyə xisləti o deməkdir ki, sən nəsən? Yəni ki, cahiliyyə dövrünün adamlarındansan. Və burada İbn Battal rəhməhullah buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bunu bəyan etməkdə onu demək istəyirdi ki, səndə əxlaq, yəni cahiliyyə əhlinin əxlaqından bir şey vardır. Cahiliyyə əxlaqının əməlini etdin. Yəni, bu həmçinin qeyd edir ki, bir var sən deyirsən, siz sən cahil qoymuşsan, siz cahilsiz, cahiliyyə dövründəsiz. Necə ki, Seyyid Qutb deyib, bütün müsəlmanları, bütün cəmiyyətləri, hətta məscidləri, hamısını cahiliyyə hökmündən təkfir edib. Necə ki, öz kitabında, təfsirində var. Bundan fərqli olaraq, qeydli olaraq demək icazəlidir. Müəyyən bir xislət, yəni cahiliyyə xisləti səndə var. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Zərə dedi. Yəni nəyə görə onlar öz nəsəblərindən, dədə-babalarından cahiliyyə dövrünə inidilər, fəxr edidilər, qürurlanırdılar və bir-birinə nəsə ona söz demək ağır söyüşlərdən hesab olunurdu. Və Allah Taala bu şeyi əlbəttə ki, kökündən məhv elədi. Yəni, yığışdırdı cahiliyyə adətlərini və öz nəsəblərini öyünmək, bir-birindən üstün olmaq. Bunlar hamısı İslamın adətlərinə, İslam əxlaqına ziddir. Və bu da əlbəttə şeyx yenə buyurur ki, İbn Battal sözünü davam edir. Və ləm yəstəstəhiq bihədə ən təkuna kə əhlil cəhiliyyəti fi kufrihim billəh. Əlbəttə ki, bu deyir, cəhiliyyə əhlinin küfründə Allaha küfr etdikləri kimi onlar kimi olmaq demək deyildir. Yəni, demək deyil ki, cahiliyyən kafir. Çünki cahiliyyə əhli kimlərdir? Müşriklərdir. Yəni, bu demək deyil ki, sən müşriksən. O demək sən onların əxlaqından bir şeylə onlara müvafiq olmuşsan. Bu barədə hədis Əbu Hüreyrədən gəlib. Deyir ki, Əbu Hüreyrə radiyallahu anh, o deyir, səbəb dura gülən fil-İsləmi bi ummin ləhvi fil-cəhiliyyə.
Deyir ki, müsəlman bir kişini sövdüm, anası cahiliyədə olan bir qadın, anasıyla. Elə ki, anasını sövdü də. Və fəstə'də əleyyə Rasulullah s.a.v. Və ki, yedi Peyğəmbər s.a.v. şikayət edir. Fəqalə Rasulullah s.a.v. Və Peyğəmbər s.a.v. deyir ki, İnne fikə ləşöbəti minəl kufr. Onda Peyğəmbər s.a.v. Əbu Hüreyrə deyir ki, səndə küfürdən bir şöbə vardır. Bu, açıq aydın bildirir ki, küfür nədir? Qeyd olunsa, o demək deyir ki, insan kafir olur. Fələmmə zəkərəl kufra iddələbət ricləyə, radiyallahu anh. Deyir Peyğəmbər s.a.v. küfrü zikir edən də ayaqlarım birbirində dolaşdı. Qorxudan ayaqlarım başladı əsməyə. Fəqult ya Rasulallah, vəlləzi bəətəkə bilhaq. Və onda dedim ki, ey Rasulallah, səni haqla göndərən and olsun ki, lə əsubbu müslimən bə'dəhu əbədə. Bundan sonra heç vaxt bir müsəlmanı söyməyəcəyim. Və hər bir məsiyyə, əlbəttə ki, cahiliyə əmrindəndir, cahiliyə işindəndir. Lakin onu edən nə eləmir? Təkfir olunmur, küfr etmir, böyük küfr etmir. Çünki təkfir etməyin, insanı İslamdan çıxartmağın qaydaları, bilim, əhkəm kitablarında qoyulmuş, yazılmış qaydaları, şərtləri, davab etdiləri var. Və bu məşhurdur. Həmçinin necə ki, Cərin hədisində gəlib, Ənənəbi s.ə.v. qal, lər tərciyo bədi quffəran yadribu bağdukun bir qabı bağd. Peyğəmbər s.ə.v. deyir ki, məndən sonra, yəni kafir olmayın, qayət kafir, küfrə dönməyin, yadribu bağdukun bir qabı bağd. Burada gəlir ki, bir-birinizin boynunu vuraraq. Yəni, bu haldır. Yəni, bir-birinizin boynunu vuraraq kafirlərə oxşamayın. Necə kafirlər bir-birinin boynunu vururlar. Siz də bir-birinizlə vuruşaraq kafirlərə oxşamayın. Və burada gördüyün kimi cahiliyyə, küfür, zülüm, füsq iki yerə bölünür. Əkbər və əsğar. Böyük və kiçik. Necə ki, yenə Useydim Xudeyrə Səədə deyir, İnnəmə əntə münafiqun tücədilu ənil münafiqin. Münafiq deyir ki, sən münafiqsən, münafiqlərə kömək edirsən, hədis gələcək. Və bunlar hamısı, yəni, böyük küfürdən demək deyil. Yəni, deməkdir, sən onların xasiyyətindən bir xasiyyətlə, onların əxlaqından bir əxlaqla əxlaqlanmışsın. Şeyx Əlləmə İbn Əzəymin Rahiməhullah buyurur, Və innəmə kənət hədil məasi min əmril cəhiliyyə. Yəni, burada ancaq məqsəd odur ki, bu asilik cahiliyyə işlərindəndir, cahiliyyə xasiyyətlərindəndir. Lənnə kullə mən əsə Allah fəhvə cəhilin bimə istəhiqqullahu min təzim. Çünki Allaha asi olan hər kəs cahildir. Allah Taalanın gərək, Allah Taalaya hörmətdən, Allah Taalaya gərəkləndirən təzimdən cahildir. Yəni, cahil nə? Biz bir var diqqət edin, bir var deyirlər ki, cahil, məsələn, özür bil cəhil. Məsələn, insan bir günah edirsə, bilmirsə, o nədir? Cahildir, ona görə günah yoxdur. Düzdür? Cahiliyə görə üzürüdür. Bu cahiliyə o cahilidən deyil. Əhkəm cahiliyi deyil. Bu cahillik insan bir günah eləyəndə Allah Taalanın əzəmətini unudaraq, onu gördüyünü unudaraq, ona gərəkdən hörməti unudaraq günaha düşməsi. Yəni Allah Taalanın sanki olduğunu, var olduğunu unudub, hər şeyi unudub bu günaha getməsindən cahillik burada o mənadadır. Yoxsa hökmün cahilliyi başqa məsələdir, qarışdırmasın o məsələlər. Necə ki Allah Taala buyurur: "İnne mətəvbətə aləllah lillezî yəməlûne sû'a bicəhalətin." Tövbə kimlərə aiddir? Cahil olaraq pis iş görənlərə aiddir. Yəni bu ayə o bir sayələrə zidd deyil ki, Allah Taala heç bir ümmətə rəsul göndərməz, rəsul göndərməmiş əzab verməz. Yəni bu burada cahiliyyət hansı cahiliyyətdəndir? Allah Taalanın ona günah edən zaman insan Allah Taalanın onu görməsi, onun üzərində olması və onun bir məsələlərini nəzarət etməsindən, cahil olmasından söhbət gedir. Yəni səfəhə. Burada şeyx deyir ki, murad bil cəhələ, şeyx Hüseyn sözünü davam edir. Əl-səfəhə, səfihlik. Və ədəmi təqdirillə, Allahı lazımınca təqdir etməmək və təzimi və təzim etməməkdən söhbət gedir. Qarışdırmayın. Bu cahillik başqa şeydir, o cahillik başqa şeydir. Və hədisin faydalarına götürmək olar ki, asiliklər cahiliyyə və küfrün şöbələrindəndir. Necə ki, Peyğəmbər s.ə.v. Əbu Hüreyrə dedi, küfür, səndə küfrün şöbəsi var. Və həmçinin hədisin faydalarına nədir? Müsəlmanı günahına görə təkfir etmək olmaz. Həmçinin yenə dediyimiz kimi xavaricilərə və onların yoluna gedənlərə, yəni təkfir cəmaatına və başqalarına rəddiyə var. Peyğəmbər sallallahu əleyhi və səlləm sözü ki, "İxvanukum xavalukum" qardaşlarınız xidmətçilərinizdir. Yəni burdan da nə çıxır? İnsanlara ehsan etməyin, onlara yumşaq davranmağın İslamın əxlaqının olması, təvazökarlıq faydalardan, təvazökarlığın fəziləti
Həmçinin bu dünyada insanların mövqelərinin fərqli olması, ikisi də müsəlmandır, biri ağadır, biri quldur. Necə ki, ahirətdə də fərqlənirlər. Həmçinin rəiyyəti gücü çatmadığı şeylə yükləməyin icazəli olmamağından, bura həmçinin ailədə, zövcədə, övladlar da buna aiddir. Gücləri çatmayacaq şeylər onları yükləmək İslamdan deyil. Həmçinin səhabələrin dində fəqih olmaqlarından, necə ki, fikir versəz, orada hədisə keçdi, Peyğəmbər s.ə.v. deyir ki, minmə, qeydinizdən minmə yölbəsun, öz qeydinizdən qeydin. Amma Əbu Zər və həmişə bütün sahabələr Peyğəmbər s.ə.v.in sözünün ən yuxarı həddini götürdülər. Deyə bilər ki, minmə, yəni mən də qeydindimdən, oxşar paltarlarına birini verərdim, qeydinlər. Amma ne eləyir? Öz qeydinin yarı bölür. Yəni, mislə mə yölbəsun, tam 100% Peyğəmbər s.ə.v.in sözünün ən yuxarı mənada elə bir ki, əməl edir. İndikilərin bizim fərqimiz fərqli, bizdən fərqli olaraq. Və həmçinin burada xidmətçilərin qəlbini yumşaltmaq, onlara rəfqətli olmaq, götürmək olar. Burada bununla kifayətlənən Allah Subhanahu istifadə etsin. Subhanallahi hamdik əşhadu an la ilaha illa ent, astaghfiruka və atubu.